Sol müdafiənin sol cinahıyla bağlı sualdır. Yəni konkret bəndə müəyyənləşdirilmir ki, bu oyunda. Arkadaşlar çünkü hafta pozisyonu için kurtarıyoruz. Başlar zaten biz fizik ettik ve onu bilin. Kardeşim, gayet ne diyeyim sana? Ya, boşuş değil. Ben de diyeceğim ki oynayacağım. Ben yaprak. Sual ben söz kim sağ başlayayım. Mesela cevap verelim. SSR'den bağlı. Ama sual ben de. İki hafta sol gezeyim. Necesi? Ben hiç bilmem. Asfasın şart var, sen cevap. Sual gel. Ben size, neyse, inanın, bunu gelmişsin, benim oldum. Tam problem. Sakin ya ben problem. Ya ikide sağ hoca manşkila sağ. Ben morgen spielen vielleicht mit Basti nicht diesen Fern. Aber das ist das Leben. Ich bin der Chef hier bis jetzt, bis ich bin. Dann werde ich sagen, wer ich spiele. Sag ich. Ben diyeceğim ki oynayınca belki ben aşağıladım heyet sabaha siz razı olmayacaksınız ama rehberliğime ediyorum. Kamanda herhalde ki ben hayal ediyorum ki benim fikrimde böyle şey. Ich respektiere ihn bestimmt, er ist seine Meinung. Aber ich habe meine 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 Meinung. Ich habe Badi, Raşat, Arif. Dörtlü müdafiye etti. Sağ müdafiyeçi mevkiinde Maksim başlayacak. Orta müdafiyeçi mevkiinde Bedar Hüseyin, Raşat Sadıkov'da. Solda Arif Taşlamıyor. Gara, Cavit, Rakit. Apo'nun mevkiinde daha oynayacak. Onun da bağlamında Raşat ve Rahit. Namik. Bir de yerimizi üstlendirdim. Sen hürmetsiz yanaşırsan. Yerinizden danıştın. Yok, reaksiyon vermiyor. Yok, ben diyorum ki reaksiyon vermiyor. Size prazeniz gibi baş mesleği, hürmetle yanaşın. Siz reaksiyon vermiyor. Yok, oynamalı diyorum ki şarapornik. Yok, sen yanına da biz dedi ya, reaksiyon vermiyor. Hürmetle yanaşın, siz de hürmetle. Reaksiyon vermiyor. Cavit Bağış Mubarak. Cavit Hüseyinov ve Vahid Abi Gülüyev. Namit, Vuga ve Afran. Namit, Vuga ve Afran. Solda Afran var. Link safra. Belli. Böyle bir sualda Rekşen Doğaz'a. Rekşen, Aydın mesela ki Fox uzun günler, yani nispeten müdafiye meyli futbolu aşkı bayağı. Yani birden bire profesyonel duman meyli futbolu dedi aşamasını uygunlaşabilmişsiniz mi dertlerinizde? Ve Malkar'ın Gürcistan'la sonunda son 10 dakikada gol bırakması. Bir kadar sınav verilmiyor ki daha yaşlı müdafiyemizde ve kapmanızda. Bir kadar sen bu arada gol bırakmak işte. Hiç növbədə başqa bir məsələ toxunmaq istəyirəm. Yəni, yığma bir kartlanı kimi danışmaq istəyirəm. Yəni, bu üçün də bizim birliyi, bərabəriyə çox ehtiyacımız var. Yəni, fərqi yoxdur. Mətbuatdır, azarkeşdir, futbolçudur, məhcidir, rəhbərdir. Bu üçün də bizim birliyə çox ehtiyacımız var. Çünki biz tək zəifik. Yəni, bu aydın məsələ ki, biz tək futbolçular olaraq zəifik. Dəfələrlə də o, biz məğlub olmuşuq və istədiyimiz nəsələri əldə edəmək. Yəni, çox istəyirəm ki, bir-birimizə belə agresiv şəkildə nastrayıq heç olmuyor. Yəni, başa düşürük, nəticələrimiz pis olub. Təbii ki, indi bu üçün də seçim etdikdə Azərbaycanda 70-80 dənə futbolçu var, 70-80 dənə birdən dəvət eləmək olmaz. Yəni, başa düşürəndə, sabah ola bilər, mən burada olmayacağım. Bunlar, yəni, sabahlarda oyundur. Yəni, siz də biz də başa düşürük. Biz də sizə çox önəm veririk, hörmətlə yanaşırıq və sizin verdiyiniz hər bir sual, sizin hər bir verdiyiniz fikir bizə təsir edir. Vallahi çox təsir edir. Biz çünki önəm veririk, qiymət veririk. Və bu yükündə də bizim hamımızın birləşməmizə ehtiyac var. İstər azarkeşdir, istər başa düşürük. Hə, çox zəifi, yaxşı nəticələrə əldə edilməmişik, qınaq obyekti, hamısını qəbul edirik. Amma heç olmasa bir gün qalmış oyuna, yəni birimizə biraz pozitiv, birimizə pozitiv enerji verək, birimizə yaxşı nastrayıq edək. Çünki buna çox ehtiyacı var bizim yükündə. Başa düşürük, yəni heç olmasa oyundan sonra, yəni bizim futbolumuzu tənqid eləmək və yaxud bəzi şeyləri tənqid eləmək oyundan, heç olmasa oyundan sonra saxlayın bana, sonra çox xayiş edin. Çünki biz çox önəm veririk fikirlərə. O ki, qaldı suallar, yəni bu ayaqdan bu çox pis təsir edib mənə, yəni gedişat pis təsir edib. Başa düşürəm, sizin də suallarınız çoxdur, sizin də öz mövqeyiniz var, mən sizə heç bizə qarışmıram. Amma ki, yenə təşkil edirəm ki, bizim birliyə çox ehtiyacımız var. Sabahki oyunda azərkeşlərimizə çağırıram ki, səbirli olsunlar, çox ağır oyun gedəcək. Ola bilər gözlədiyimizdən asan da olsun. Amma olub gözlədiyimiz qədər çətin keçəcək oyun. Çünki rəqib çox müdafiə olur. Çox gücü verir müdafiə. 5 müdafiəçi olurlar. 3 dayaq yarım müdafiəçi oynayır. Gürcistanla oyuna baxmışıq. Birinci hissədə Gürcistanın 25 metrdən zərbəsi var. Ondan başqa qapıya yaxınlaşmıyor Gürcistan. Şişitmirəm rəqibi.
Yani onlar bizden güçlüdür, biz olarak galip gelmemeliyiz. Bəli, oyunumuzda yüklü ki, sabah galip gelmeli, başa düşürük. Ama oyun ağır keçidir. Ama ona hazır olsun. Ola bilər birinci dəqiqədə gol vuracaq, beşinci dəqiqədə gol vuracaq, onu rahat gecək. Ola bilər vuran gecək, axarı da çətin gedəcək oyun. Hər şey hazır olmaq lazımdır. Biz futbolçular çalışırıq ki, hazır olaq. Hə, istəyirik qələbə, başa düşürük, təzə məşqçi gəlir. Biz hər birimiz məşqdə çalışırıq, özümüzü göstərək ki, biz oynamaq istəyirik. Hər biri 24 dənə futbolçu bir dəqiqə oynamaq istəyir. Hamı özü məşqdə dağılır ki, oynasın. Amma yanmaq da olmaz. Gürcüstan oyunu analiz eləmişik. Zəif güclü tərəfləri də bilirik. Daha çox müdafiəyə fikir verirlər. Əks hücumlarda yaxalamağa çalışırlar rəqibi. 0-0'da epizodları oldu, top direktdən döndü Gürcüstana. Onu da görmüşük. Balqaristanla səfərdə 1-1 oynayıblar, onu da bilirik. Bugünkü indi psixoloji olaraq onlarda bizdən üstünlük var. Yəni belə götürsən son nəticə, səfərdə oynayırlar, rahatdırlar. Biz azar-azar keçlərimiz qarşısında oynayacağıq. Biz təzə məşqçi qarşısında oynayacağıq. Biz təzə sistemlə oynayacağıq. Onlar bizə üstünlüyü var psixoloji cəhətdən. Amma Allaha da dua edirəm ki, istəyirəm ki, sabahları hər şey yəni məşqçimizin fikirləşdiyi kimi, planlaşdırdığı kimi keçsin və oyun bizim üçün rahat bitsin. Azar keçlərimiz də, futbol istimaiyyəti də bizə inanmağa başlasınlar. Bizim bu inama çox ehtiyacımız var. Bizim bir dənə bu nəticəyə çox ehtiyacımız var ki, yəni təzə səhifədən başlayırıq. Yəni yaxşı başlamağa çox ehtiyacımız var. Yəni hamımızla yenə xahiş edirəm ki, heç olmasa oyundan bir gün qabaqdır, iki gün qabaqdır. Sizin də yəni dərslərinizə, sizin də mənəvi dərslərinizə bizim ehtiyacımız var. Yəni bu qədər diqqətinizə görə sağ olun, biraz başınızı ağrıtdım, üzr istəyirəm. Nəşəli sual var. Amma xahiş edirəm, suallarınızı yani, kapitanı sual vermək istəyirəm. Yəni, mən elə başa düşürüm, Maytanı elə burada təqdim elədilər ki, Maytanı elə deyir ki, Avropanın belə deyir ki, orta bal top yığmalarının, orta bal yığmalarından bir. 2013-cü ilin avqustunda biz Maytaya, Baksel Arena'da 3 tavasız gol vurmuşuq. Yaşar Radistan da yəqin ki, yəni ki, borcumuz... İki fərqli kom, borc, mən dedim, qeyd elədim ama. Borc, yəni mən... Yəni mən istərsən, sualı verib, mən cavab verib, siz qalıb edirsiniz. Oldu. Həmin o Maytanın yığmasına cəlb olunan futbolçuları Xəzərlərin kəran. Sinma Roberts'ı burada da ordudur. Bir ki, bir aymanda orada Maytada vurdu. Yəni bizim futbolumuz oradan üstündür. Bu Maytanı süper, nə bilim, belə gözümüzə belə yekə bir yığmaş mı? Təndim elə, neyə ehtiyac yoxdur, qardaşım. Başa düşsün, abi, hiç olsun. Sağ olun, sağ olun, sağ olun. Elə onu deyirəm ki, yəni... Bu sual deyil de, sən yəni bir sözünü sazdırın. Sözünü sualıma gəlmək istəyirəm. Bir kaptan kimi, baş məclisi, heyətin mühəlləşmələrdə, futbolları, fikirli örgəmdir. Mən dedim ki, Fox sizinlə, yəni o yığmanın təcrübəli futbolçuları ilə məsləhətləşir. Yəni, nə Fox bizlə heyətlə məsləhətləşir, nə mənlə, nə də təcrübəli futbolçularım, nə də ki, yəni, Robert Krasinski'nin mənlə yəni, məsləhətləşmək, heç məsləhətləşməli yəni, ehtiyac yoxdur. Mən futbolçam, mənə məsləhət olsa, mən oynayacaq, məsləhət olsa, mən özüm oynamayacaq. Mən kiməm ki, kimdənsə, mənlə nə isə məsləhət eləsin. Növbət var, mərdim. Rövşət, sualım sənə deyil. Sən uzun müddətli yığmanın kartlarınızdan və yəni sabahki oyunda hər hansı bir uğursuzluq sizin üçün faciə sayılır, yəni normal. Dilləkçəsində danışırsın. Yox, evet. Prosesinin futbol təfəkkürü sizin nə qədər, nə dərəcədə qanun edildi? Yəni, ikinci dərbi məşq toplantısında onun rəhbərliyi altında məşq edilmişdir. Yəni, sizin fikrinizdə Yəni, onun tələb eləyən futbol, deyərdim, Azərbaycan futboluna uyğun futboldur. Texniki futboldur, sürətli futboldur, daha çox hücuma meyilli futboldur. Bir tərəfi aydındır, amma yəni, məğlub olmaq haqqında düşünmürük, amma futbolda 3 dənə nəticə var. Yəni, o nəticələrlə qaça bilməkdən hər bir ola bilər, futboldur. Yəni, nəticə nə olacaqsa, ondan sonra o sualı cavab versən, daha yoxan olur. Gel, ver, Yeminə. Bir də çıqa, Yeminə. Hocam bir sual verin. Evet, Sefer'e futbolu başlattı. Cenab-ı Hak Esnaf Sarkı, Namık Erdoğan sağlık. Cenab-ı Hak Esnaf Sarkı, Namık Erdoğan sağlık. Yani esas elektronlar, Sefer Öğrenci bu Enesker Oğlu'nun yani iş yerine mahsul olacak. Mahfuz Ön, Enzan'ın savaşı yapacak size. Mənim sualım da nadir olacaq. Mən müəyyən qədər şübhəli keyfiyyətlərindən seçilirsəm, Krasinski necə sizə
bu keyfiyetler bize oyunda göstermeye imkan verir mi? Yani beğen namına teşebbüsü detaylı meselesi tanzıma çıkmış. Yoksa beğen tercümeye sağlık istedik. Bu taksiyonlar tarafından değer düşünülmezsiniz. Ahli hareketler olmaz. Məhsiz əsas fikirlər onu istəyir ki, yəni cinahlarla oyunu qurmalı, həm ki istəyir ki, yəni cinahda olanda yəni öz üzərini götürmək lazımdır onun. Yəni bizdə pek oyunu fikirəçi və əsas cinahda olanda yəni deyir ki, nə bacarırsınız onu göstərir. Rüstəm. Son baş məhsiyyədə, sonra qismə toxundu, maliyyət haqqında danışında. İsmail baş məhsiyyədə fikri bildirsə, bugün səhər saatlarında keçirilən maliyyət haqqının baş məhsiyyəsi mətbuat arasında Maliyyə Petro Getingi qeyd etmişdi ki, biz Azərbaycana gələndə nəyə görəsə bizlə oynayan maliyyətlə oynayacaq, Azərbaycanda bir növ həyəcan hiss olunur, qorxu hiss olunur. Mən başa düşürəm nəyə görə belə də, amma məsələn hiss edirəm. Bəli, qeyd etmişdi ki, Azərbaycana gəldikdə, Azərbaycanda bir qədər həyəcan görürəm mən burada, bizlə oynayacaq. Məsələn, baş məşqçi necə ki, bu həyəcan var bu komandada və varsa oyuna hər halda indi bir sutka yaxın vaxt qaldı, bir gün yaxın vaxt qaldı. Bu bir gün ərzində, bu saatlar ərzində nə etmək istəyir ki, nə edə bilərkən həyəcandan qurtulsun? Əgər varsa. Əgər varsa, Sie ist hier in Aserbaidschan, merken Sie auch wegen dem Jahr, was möchte ich Ihnen tun, wo ist die Mannschaft hier, können Sie auch das Spiel besuchen? Ich glaube nicht. Ich spreche mit vielen Spielern und ich glaube, dass sie normal sein müssen, aber die Freiheit gibt und es ist auch normal für ein Spiel wie morgen. Aber ich glaube, dass wir alles morgen geben, das ist nicht so wird. Es wird bestimmt nicht leicht, aber ich glaube, dass wir morgen ein gutes Spiel machen und dass wir auch das zeigen wollen. Ich glaube in meinem Spiel, was wir morgen spielen und was reinkommt, der wird gewechselt und die Aufregung ist einmal manchmal auch gut, aber positiv. Mən bilmə hansı həyəcandı, amma gəncəm, oyun qabağı baxmır, rəqib kimdir, Malit adı, başqa bir komanda, oyunda bir qabağı qalmış, müsbət həyəcan, normal bir haldır, mən futbolcu olmuşam. Amma gəncəm, komanda hava yaxşıdır, motivasiya çox yüksək səviyyədədir və gəncəm, mən komanda inanıram, öbürləyəm ki, sabah, inanıram ki, sabah çıxıb, yaxşıdan çıxar edəcək. Növbət sual. Buyur. Qarşı artıq beynində fikirləşir ki, hansı planlar bulur ki, planlar bulur ki, bu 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 planlar Fußball ist jetzt immer alles ist möglich oder nicht. Wir werden alles, wie ich gesagt habe, dass wir alles machen, dass wir morgen ein gutes Spiel spielen, dass viele Leute kommen. Ich glaube, dass wir das auch machen. Wir haben sehr gut trainiert, aber was kann passieren? Alles kann passieren im Fußball, das kann man nie wissen, aber wir glauben, dass es morgen gut wird. Ümit edirəm, mənim planlarım sabah heç məhv etməz. Yani diyor, ben komanda inanıyorum ve müdürüyüm ki sabah stadyum dolu olacak. Azerkeşler de komanda destek olacaklar. Ve biz akıllı yaşına gideceğiz. Gelebeyle evi gideceğiz.